siz proqram daxilində yaratdığınız cədvələ verilənləri həm də internet resursundan da idxal edə bilərsiniz. Nəzərə alsaq ki, müasir internet səhifələrinin demək olar ki, çox qismi kaskad yönlü cədvəl mexanizmidən istifadə edərək hazırlanır. Bu cür səhifələrdəki cədvəlləri çox asanlıqla Excel cədvəlinə idxal etmək olar. Əlbəttə, əslında siz cədvəl verilənlərini əldə edəcəksiniz. Məsələn, maliyyə analizlərini, qiymət cədvəllərini misal çəkmək olar. Odur ki, gəlin Excel-də yaratdığımız hər hansı bir cədvələ internet resursundan verilənlərin idxal edilməsi qaydasına praktik şəkildə baxaq. Praktik misal üçün mən çox tanınmış internet səhifələrindən biri olan Azərbaycan Respublikasının Mərkəzi Bankının internet səhifəsini seçmişəm. Nəzərinizə çatdırım ki, bu əməliyyatı həyata keçirmək üçün kompüteriniz internetə qoşulu olmalıdır. Gəlin baxaq bu əməliyyatı necə həyata keçirirlər. Bunun üçün bir dənə Excel sənədi yaradın. Əgər sənə də artıq yaratmışınızsa, data bölməsinə daxil olun. Buradan isə from web əmrini verin. Gördüyünüz kimi, bu pəncərə İnternet Explorer proqramının modifikasiya edilmiş bir formasıdır. Pəncərədə olan ünvan sətrində Azərbaycan Respublikasının Mərkəzi Bankının internet səhifəsinin ünvanını daxil edin. daxil etdikdən sonra go düyməsinə basaraq səhifəni açın. Səhifəni daha geniş şəkildə görmək üçün pəncərənin küncündən bu qaydada tutaraq genişləndirmək olar. Və Azem məzənnələri linkinə daxil olun. Buradansa tam siyahı linkini açın. Cədvellərə əlavə edə biləcəyiniz hissələri bu cür ox işarəsi ilə sizə göstərir. Lazım olanı seçib üzərində bir dəfə basın. Bastıqdan sonra import düyməsinə basın. Bu məlumatı hara idxal etmək istəyirsinizsə, həmin xanaları seçin. Bunun üçün Hazırda pəncərədə bu düyməyə basın. Lazımı yeri seçin. Seçdikdən sonra bir daha bu düyməyə basaraq OK düyməsinə basın. Məlumatların idxal edilməsi üçün bir balaca gözləməyiniz vacibdir. Gördüyünüz kimi, internet səhifədən məlumatları idxal etdik. Nəzərinizə çatdırım ki, bura idxal edilmiş məlumatlar səhifədə məlumatlar dəyişdirildikdə dəyişir. Məlumatların hansı müddətdən bir yenilənməsi parametrlərini isə Properties düyməsinə basaraq dəyişə bilərsiniz. Refresh Control, yəni yenilənmə parametrləri, Enable Background Refresh, yəni Yenilənmə əməliyyatı arxa planda gedəcəyini bizə göstədir. Refresh every 60 dəqiqə, yəni 60 dəqiqədən bir yenilənəcəyini bizə göstədir. Amma bu vaxtı buradan dəyişmək də olar. Deyiməsən, hər 2 dəqiqədən bir dəyişsin. Refresh data when opening the file. Məlumatların Hər dəfə sənəd açıldığında yenilənməsi əmrini buradan verə bilərik. Yəni bu parametri seçərsək, sənəd bağlanıb bir də açılarsa, açıldığında dərhal internet səhifəyə müraciət edərək məlumatların yenilənməsi əmrini tətbiq edəcəkdir. Parametrlərdə dəyişiklik etdikdən sonra OK düyməsinə basın. Məlumatları isə vaxtını gözləmədən dərhal yeniləmək istəyirsinizsə, Connection qrupunda olan Refresh All düyməsinə basa bilərsiniz.